Azadlıq və istiqlal. Bu, Vaşinqtonun milli dendrarisində qovaq ağacında anadan olan qartal balalarının rəsmi adıdır. Yuvalarının yaxınlığında uzaqdan idarə olunan videokamera yerləşdirildikdən sonra bu qartal balaları və onların valideynləri, cənab prezident və birinci xanım mediada populyarlaşıb. Yuvada baş verənləri isə internet vasitəsilə canlı olaraq izləmək mümkün olub. Dünyanın hər yerindən 30 mindən çox web kamera həvəskarı qartal balalarına ad seçmək üçün sosial medianın quş balalarına ad adlı müsabiqəsində iştirak edib. Nəhayət qalib adlar Dendrari-də keçirilən xüsusi mərasimdə açıqlanıb. Dendrari-nin direktoru Richard Olsen Amerika Qartal Fondu və Birləşmiş Ştatlardakı digər partnyorlarla Amerikanın milli simvolu olan bu quşların həyatını web kamera vasitəsilə dünyada milyonlarla insana çatdırmaq üçün birgə iş aparıb. So much of what we watch today on TV or our devices is not really live other than sports. And so to be Bu təbiəti canlı izləmək üçün yaxşı nümunədir. Bu gün çoxları televiziya və ya internetdə idmandan savayı canlı yayımı az görür. Bu, qartalların yemək yeməsini, yatmasını, yaşama tərzini web kameralar vasitəsilə canlı görmələri insanlara Amerika qartalının həyatı haqda məlumatlandırır. Al Çeçeri Amerika Qartal Fondunun prezidentidir. We had a name the nestlings. İnsanların, əsasən də məktəblilərin qartalların həyatı haqda daha çox məlumatlandırılması və onları yaxından izləyə bilməsi məqsədi ilə biz belə bir müsabiqə təşkil etdik. Especially the school children. Dünyanın 100 ölkəsindən 35 milyona qədər insan web kamera vasitəsilə bu qartal balalarının necə böyüdüyünü və valideynlərinin onların qayğısına necə qaldığını izləyib. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.